Hər gecəm oldu kədər, qüssə fəlakət sənsiz. Hər nəfəs çəkdim, hədər getdi, o saat sənsiz. Sənin o cəlb eyləyən vəslinə and içdim, inan. Hicrinə yandı canım, yox daha taqət sənsiz. Başqa bir yarı necə axtarım, ey nazlı mələk? Bilirəm, sən də dedin, yox yara hacət sənsiz. Sən mənim qəlbimə hakim, sənə qul oldu könül. Sən əzizsən, mən ucuz bir heçəm, afət sənsiz. Nə gözüm var arayım mən səni bəxtimdəki yol, nə də bir qaçmağa var məndə cəsarət sənsiz. Sən Nizamidən əgər arxayın olsan da gülüm, gecə gündüz arayıb olmadı rahat sənsiz. Çəkirəm günləri hər gün sən olan günlərimə, varlığın məndə qalıb səndən ibarət sənsiz.